Göyçay rayon 1-ci Ərəbcəbirli kənd sakini 1-ci qrup hərbi əlil Məhəmməd Əli Səmədov tərəfindən Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevə müraciət. Hörmətli Cənab Prezident, yazaraq bildirmək istəyirəm ki, Mehdi Səlimzadə rayonumuza icra başçısı təyin olunduğu vaxtdan etibarən bir çox yerli məmurlar onun sifariş verdiyi cinayətlərə ortaq olmuşdular. Özünü Firon kimi yuxarıdan aparan və əbədiyən Göyçaya sahib olacağını hesab edən Mehdi Səlimzadə üst tutduğu vəzifəsindən azad edildiyi gün isə ətrafındakilər sanki qanadı qırılmış quş kimi paramparça oldular. Hazırda onların məsələsi səhrada tək başına qalmış, dəvəsi ölmüş ərəb qismindədir və hər an aslanın şikarı olacaqları qorxusu ilə yaşayırlar. Həmin məmurlardan biri də Göyçay Şəhər Bələdiyyəsinin sədri Cavid Rəhimovdur. Sabiq icra başçısının qanunsuz olaraq alqı-satqı etdiyi və yalnız tikintiyə icazə aktı ilə satdığı torpaqların demək olar ki, əksəriyyətində Göyçay Şəhər Bələdiyyəsinin sədri Cavid Rəhimovun yaxından iştirakı və böyük rolu vardı. Bildiyiniz kimi, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 40.2-ci maddəsində bilə-bilə qanunsuz əmri və ya sərəncamı yerinə yetirməklə qəsdən cinayət törətmiş şəxs ümumi əsaslarla cinayət məsuliyyətinə cəlb olunur. Əlbəttə, qanunsuz olaraq satılan torpaqların yerində şəhər salma və tikinti işlərinin həyata keçirilməsi zamanı bir çox vacib şərtlər mövcuddur. Azərbaycan Respublikası Şəhər Salma və Tikinti Məcəlləsinin 7-ci maddəsində təhlükəsizliyin təmin edilməsi, ekoloji təhlükəsizliyin və ətraf mühitin mühafizəsinin təmin edilməsi, şəhər salma sənədlərinə uyğunluğun təmin edilməsi, şəhər salma və tikinti fəaliyyətinin əsas prinsiplərindəndir. Təəssüflər olsun ki, Göyçay şəhər ərazisində şəxsən bildiyim bir çox tikintilər yolun yaşıllıq hissəsində, parklar və istirahət zonalarında dikilmişdi və hətta maddi gəlir əldə etmək məqsədi ilə gərginliyi 10.000 volta dək olan elektrik xətlərinin altında fəaliyyət göstərən ticarət obyektlərinin tikintisinə belə icazə verilmişdi. Azərbaycan Respublikası Konstitusiyasının 41-ci maddəsinə əsasən İnsanların həyatı və sağlamlığı üçün təhlükə törədən faktları və halları gizlədən vəzifəli şəxslər qanun əsasında məsuliyyətə cəlb edilirlər. Göyçay Şəhər Bələdiyyəsinin sədri Cavid Rəhimov sabiq icra başçısının imzaladığı sərəncam əsasında tikiləcək obyektlərə bələdiyyə sənədi verməklə Mehdi Səlimzadənin qanunsuz əməllərinə şərik olmuşdu. Ola bilər ki, bəziləri Mehdi Səlimzadənin Cavid Rəhimova nisbətən daha güclü insan olduğunu düşünürlər və məhz ona görə də bələdiyyə sədrinin çarəsizlikdən onun əmrini icra etdiyini iddia edirlər. Bələdiyyələrin statusu haqqında Azərbaycan Respublikasının qanununa əsasən Azərbaycan Respublikası Konstitusiyası ilə və bu qanunla səlahiyyətlərə aid edilmiş yerli əhəmiyyətli məsələləri müstəqil sürətdə həll edirlər. Qanunda bildirildiyi kimi bələdiyyələr müstəqildirlər. Və əgər Cavid Rəhimov icra başçısı tərəfindən təzyiqlərə məruz qalaraq qanunsuz əmrləri icra etməyə məcbur edilirdisə, bunun üçün Azərbaycan Respublikasının Baş Prokurorluğuna və aidiyyətli qurumlara məlumat verməli idi. Eldar Şamı cinsindən olan ağacın kök üstə kəsilərək məhv edilməsi ilə bağlı 8 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsindən daxil olmuş materiallar üzrə Göyçay rayon prokurorluğunda araşdırma aparılmış və Göyçay şəhər bələdiyyəsinin sədri Cavid Rəhimov barəsində Cinayət Məcəlləsinin 259.2.4 qanunsuz ağac kəsmə külli miqdarda ziyan vurmaqla törədildikdə və 308.1-ci vəzifə səlahiyyətlərindən sui istifadə maddələri ilə cinayət işi başlamışdı. Fəqət bəxtəvər və eyni zamanda şanslı bələdiyyə sədri Cavid Rəhimov Göyçay rayon məhkəməsinin hakimi İbrahim Fəttahovdan məmmalı yollarla bəraət hökmü əldə etmişdi. Şəki Apellyasiya Məhkəməsi də İbrahim Fəttahov sayağı qərar qəbul edərək həmin hökmü qüvvədə saxlamışdı. Yəni, bu o deməkdir ki, Cavid Rəhimov toxunulmazdı və o, hər nə edirsə etsin, cinayət məsuliyyətinə cəlb olmayacaq, həbs edilməyəcəkdir. Yuxarıda göstərdiyim kimi, öz vəzifə səlahiyyətlərindən sui istifadə etməklə, qanunsuz tikililərə bələdiyyə sənədi vermək, insanların həyatı üçün təhlükə törədən faktorları gizlətməklə, məhkəmədən bəraət hökmü almaq, bunlar hamısı onun sanki toxunulmaz olduğunu təsdiq edən amillərdir. Hörmətli cənab prezident, sizdən Göyçay rayon sakini kimi bu faktların araşdırılması istiqamətində tapşırıq verməyinizi xahiş edirik.